يا ذا الأسماء الحسنى يا خالقنا غفرانا نسألك وأنت الأسمى نأمل عفوك سبحانا يا خالقنا يا رب لعبيدك أنير الدار يا خالقنا يا رب لعبيدك أنير الدار يا ذا الأسماء الحسنى Yetimlarga tayanch, haqni qo'g'digan, qalbimni ozg'unlikdan, qadamimni tuzoqlardan saqlagan. Senni ojizlarga quvvat berasan. Shumliqdan saqlab, zolimlardan mazlumlarning haqqini elib berishga va'da qilasan. Nafsimga oldinishdan Faqat senni tuproq ostidagi qorong'ulikda saqlanayotgan urug'chilarni qo'rqitib, unmaslikdan saqlab qolasan. Xorliqning ozganlariga do'molashdan saqlagin meni. Senni menga berganingni jannating badaliga elib Men üçün saqlab qoyisan. Zavallıqdı yuqulışının qəmlərindən xalas eylə məni. Səlli mənim ən kiçik, ən önümsiz, ən məxfi arzularımı bilib, mənə mərhəmət qılasan. Un dişqı taşlab qoymay, qoğudab qalğan məni. Ey Rabbim, Muhaymin. Thank you.
I'm going to go to the hospital.
Thank you.
Ben de hayvanlar hayvanını kurdum. Ben de yakın bir sahibi olacağım. Yardım ayakları bu, ben yaptık ve hayırlı başlayacağım. Bu, bir
Thank you.
Thank you.
Thank you.
dinçlik, dinçlik yok ki. Allah Subhanahu ve Teala bir mevki Allah'ın mevki şeklisi, yani icraatınızı mümkün olarak, kıyırıcı mümkün olarak. Thank you.
Thank you.
Allah'ın
bütün bedenlerimizi kanıtlarımızın Allah'tan başka kanıtlarımızın kanıtlarımızın İnna Allaha la yughayyiru ma biqawmin hatta yughayyiru ma bi
وَإِذَا أَرَادَ اللَّهُ بِقَوْمٍ سُوءًا فَلَا مَرَدَّ لَهُ وَمَا لَهُم مِّن دُونِهِ مِن وَلِيٍّ وَلَا شَفِيعٍ
Yetimlarga tayanch, haqni qo'g'digan, qalbimni ozg'unlikdan, qadimimni tuzoqlardan saqlagan. Senni ojizlarga quvvat berasan. Shumliqdan saqlab, zolimlardan mazlumlarning haqqini elib berishga va'da qilasan. Nafsimga oldinishdan dedeki qorong'ulikda saqlanayotgan urug'chilarni qo'rqitib unmaslikdan saqlab qolasan. Xorliqning ozganlarga dumalashdan saqlagin meni. Senni menga berganingni jannating badaliga elib men uchun saqlab qo'yasan. Zavallıqda yuqulışının gəmlərdən xalas eylə məni. Səllə mənim ən kiçik, ən önümsiz, ən məxbi arzularımı bilib, mənə mərhəmət qılısın. Un dışqı taşlap qoymay, qoğudab qalğın məni. Ey Rabbim, mühəymin. لله تعالى أسماء حسنى وصفات يبديها تتجلى في ثوب كمال وتمس الروح فتحييها أنعم بعبيد إذ يغرس روضا من زهر معانيها في رب الأسماء
سنحيا تطربنا نغمة حادي عملا وسلوكا وفلاحا قد أفلح من سيزكيها الله الله في حياتي